Olmaz Ayxala! İtir yana! Çekilli fərə! Çekil deyirəm sənə! İş! Ne istəyirsiniz məndən? Ne vermiş sala bilmişsiniz bizdən? Qudurmuşsunuz? Yuxu görmək qadağandır be ya! Qaytar mənim balam! Qaytar mənim tifilimi! Qudurmuşsunuz siz! Bazardan yığırsınız! Su çəkəndən pul alırsınız! Ev tikəndən pul alırsınız! Ne istəyirsən? Azlıq edirsiniz hə? Danışıqla fikir verməz Farvad! Sənin nəvən cinayət çardır! Cinayət məcəlləsinin 117-ci maddəsinə əsasən! Ona iş açılacaq! Nöşüm balam, yuxu görməklə vaxtdan cinayət olub! Ney, bundan sonra yuxu görəndə gəlib sizdən icazə alarıq! Budur sənə deyirəm! Qeytər mənim ələb basımı! Yoxsa bir qab nöyt töküb səni idarəni yandırıb külə döndərərəm! Yandırarsan, sən də gedərsən nəvəyin yanına. Hə? Tapıldı? Bəs sən bayaq... Qızın dələ sənə oxşayıb da. Gözlə biraz. Mansurov. O, Məsmarovadın yetimçəsini burax geçsin. Nəvəvə deyinən ki, bir də bundan sonra hər ağlına gələn şeyi yuxuda görməsin. Başlı nəçər nəyə, bundan sonra yuxu görmək üçün qəbuluva yazılarıq.